Salam, mən Mehin Bayramlı, 2001 doğumluyam, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin 3-cü kurs tələbəsiyim. Deməli, mən universitetdən sonra işləyirəm məlum səbəblərə görə və həmişə də bizim iş saatımız gec saatlarda bitir. Demək olar ki, mən oradan 10-dan çıxıram, mən gəlirəm evə çatıram 12-nin yarısı saat 12-də və bu həmişə də belə davam edirdi. Elə oldu ki, bir gün həmişə də belə deyim desəm, anam qabağıma çıxır, həmişə deyir ki, mənə zəng elə gələndə, mən zəng qabağına çıxım, nəsə olsa da, olmasa da, yenə də. Həmin gün biraz mamaya gec zəng elədim. Nəsə, biraz o gec gəldim, mən taksidən düşdüm, həmişəki qaydada yolumu gəlirəm. Hava da elə küləklidir ki, yəni səs-səsi eşitmir, ümumiyyətlə kimsə arxanla sürətlə gəlsə, heç onu da eşitməzsən, qalsa yavaş. Nəsə, mən yolumu gəlirəm həmişəki kimi. Qabaqdan bir kişi gəldi, qonşuydu, amma tanımadım. Qaranlıqda kişinin üzünə baxmaq da istəmirəm, biraz səhv anlaşılar falan deyə. Arxadan da səndəmə bir nəfər gəlirmiş. Nəsə, bunlar söhbətləşməyə başladılar. Mən də yoluma gedirəm, heç vecimə deyil, kimdir, nəçidir, arxaya dönüb baxmıram ki, ondan söz çıxararlar ki, hə, qız uşağı da arxaya döndü, baxdı. Həmişə ki, başımı aşağı salmışam, yoluma gedirəm. Birdən nəsə hiss edirəm ki, gəlir, amma baxmıram. Bir də gördüm ki, daha çox yaxınlaşırdıram, yəqin ki, yanımdan keçir gedir, hava da küləklidir, baxmıram da arxaya yenə də. Gələsən, tutasan mənim belimdən, sıxasan özünə, elə bil belə də olmalıymış kimi, heç səsini çıxartmır, heç nə demir. Dəhşət bürüdü məni ki, mənim ən qorxduğum şeydi, ümumiyyətlə belə hadisələr, internetdə də görəndə, ümumiyyətlə Türkiyədə çox olur da belə şeylər, mən həmən keçirəm. Çünki ürəyim dözmür elə şeyə baxmağa. Nəysə, ən qorxduğum şey başıma gəldi. Mən bunu itələdim. Dedim, sən neynirsən, sən kimsən axı? Nə baş verir? Bu nə hərəkətdir? Və üzünə baxıram ki, yadımda saxlayım, birdən olar ki, yenə olar belə bir şey, ya da qaçar gedər, mən bunu gedim polisə deyim ki, belə adam görmüşəm, belədir, belədir. Mən bunu itələyənə, üzünə baxana bu mənə şillə vurdu, üzümün bu hissəsinə. Mən şok keçirdim, prosto şillən vurdum, mən belə qaldım, çevrildim, gördüm, bu insan üstümə gəlir. Amma bilirsiniz necə? Bu adam belədir, yerində dayana bilmir. Amma mənə də nəsə eləmək istəyir, başa düşürsünüz. Amma gücü də var, mənə çatmadı ki, onun gücü var, amma o belədir. Nəysə, mən qaçmağa çalışmam, bu mənim arxamca düşdü. Və çox belə nəlayiq söhüşlər. Həmin, elə bir ki, döngəni dönəndə bir dənə taksi gəldi. Qaçdım taksinin üstünə, əlimlə belə vurdum ki, saxlayın da, heç olmasa saxlayın, mən içəri girim, bir dənə nəsə üstünə bıçaq olar, nəsə eləmək istəyər, yenə vurmaq istəyər, qaça bilmərəm, daha betər olar. Taksi saxlamadı, taksi bunun üstünə sürdü, amma düşmədi. Mən də vaxt qazandım ki, gedim məhləmə. Bir də gördüm, anam gəlir. Bəs nə olub, Mehin, niyə qışqırırsan, nə bilim nə? Dedim, mənə şillə vurdu, tanımadım adam. Həmin vaxtda da mən affekt vəziyyətdə idim. Danışığımı bilmirdim. Sadəcə deyirdim ki, mənə şillə vurdu, mənə şillə vurdu. Anam dedi, gözə görün burada. Anam məhləni dönəndə bizim bir qonşumuz var, oğlan uşağı. Mənə eyni yaşdadır, o da işdən gəlirmiş. Qaçıb arxamca çatıb. Mən dedi ki, bəs nə oldu, nə oldu? Dedim, şillə vurdular, mənə şillə vurdular. Dedi ki, kim vurdu? Dedim, buradadır, bilmirəm, bir tərəfdə. Dedi, məhlədəndir, dedi, hə. Axtardılar, qaçdılar, axtardılar. Sənəm bu adam da belə-belə gedirmiş, yəni tez-tez qaça bilmirmiş. Bunu tutdular. Qışqırdılar ki, bəs budur, qaçdıq, biz getdik, çatdıq. Gördük ki, həmin adamdır, söyüşlər söyür. Oyan, boyan, dedim, ana, heç kim heç nə eləməsin, polis var. Zəng elədi 102-yə. 102-yə zəng elədi. Nəysə, gəldi polis, dedi, ərzəni yaz. Mən də yaza bilmirəm axı. Verdilər anama. Anam yazdı ərzəni. Ondan sonra bizi ekspertizəyə göndərdilər. Artıq üzüm sağalıb, üzümdə heç bir iz yoxdur, amma şəklini çəkmişdim. Sübut kimi saxlamışdım ki, nəsə olar birdən, mən göstərərəm. Çünki baxmayın da, deyə bilər ki, mən vurmamışam, mən heç nə eləməmişəm, heç kim görmüyüb də. Rahatçılıqla hər şey qızın üstünə bilirsiniz də, hər şeyə atmaq olur. Nəysə, getdi, yoxladılar, heç nə çıxmadı, sadəcə dedilər, klinikidir, klinika ağrıdır, klinika izlərdir, gedəcək. Heç nə elə söhbət, yəni bu cür davam eləyir. İnanırsınız, təsəvvür eləyin, həmin gecədir, mən gözlərimi yuma bilmirdim.
qaranlıq idi deyə. Ev otaq qaranlıqdı və mən yuman bilmirdim ki, birdən yenə gözlərimi yumaram, kimsə başımın üstündə devam, məni vurar, nəsə eləyər. O qorxu ilə mən həmin günü yatmışam zorla saat 4 idi, 4 idi, 5 eşitirdi. Yavaş-yavaş hava açılmağa başlayırdı. Mən onda yatdım ki, hə, hava açıqdır artıq, çünki hadisə qaranlıq vaxtı baş verir. Bax, mən qorxuram da. 2 gün mən işə getmədim, icazə aldım. 2 gün ancaq evdə oturmuşam, universitetə getməmişəm, çıxa bilmirdim mən çölə. Qorxurdum ki, bu adam tapar məni, birdən deyər ki, sən mən niyə polisə vermirsən falan. Yəni, çox pis vəziyyətdir. Hal-hazırda da mən küçədə gedirəm, yolda gedirəm. Kişi xeylaqlarının yığışdığı bir yerdən keçə bilmirəm. Yolumu dəyişirəm, qorxuram. Elə bilirəm, kimsə bu dəqiqə mənə əlini uzadıb vuracaq, bir şey deyəcək. Psixoloji cəhətdən heç də vəziyyətim yaxşı deyil. Bəs psixoloji dəstək almışsınızmı? Bəli, mənə zəng elədilər. Teymur Məmmədov idi, səhv eləmirəmsə, zəng elədi, soruşdu, dedi, çox sağ olsunlar, dedilər. Nə lazımdır, nə kömək lazımdır, biz sizə eləyək. Psixoloji cəhətdən, yəni maddi cəhətdən də fərqi yoxdur, biz sizin yanınızdayıq. Mən artıq biraz özümə gəlmişdim həmin vaxtlar, həm də polis üstünə yaxşı düşmüşdü deyə. Artıq biraz özümü heç olmasa yaxşı hiss edirdim. Çox sağ olsunlar Instagramdan mənə nələr, nə qədər insanlar yazdı, nə qədər qadınlar yazdı, nə qədər qadınların başına gəlibmiş, belə şeylər səsini çıxartmayıbmış. Mənə yazdılar ki, çox sağ olun, heç olmasa siz səsinizi çıxartmışsınız, bizim adımızdan susmayın, ərzəni geri götürməyin. Bunların hamısı mənim üçün çox, çox, çox dəyərli, çox motivasiyalı, çox özümü hiss elədim ki, mən tək deyiləm. Amma həmin gün mən özümü o qədər tək hiss elədim. Çünki mən qışqırdım, heç kim mənim səsimi eşitmədi. Sonradan sonraya çıxdılar hamı çölə. Yəni, eşidə bilərdilər, çıxa bilərdilər, amma eləmədilər. Təsəvvür edin, günahı bircə həmin şəxs məndə görüb. Bütün qonşular, kişilər, qadınlar, balaca uşaqlar belə mənə deyirlər ki, ərzəni geri götürməyin. Sizin haqqınızda, haqqınızı tələb eləyin. Təsəvvür edin, artıq qonşular deyirlər ki, burada yaşamayacaq o insan. Biz icazə verməyəcək ki, belə bir insan bizim məhəlləmizdə olsun. Çünki bizim də qızımız var, bizim də arvadımız var. Yəni, çölə çıxa... necə etibar eləyə bilərik ki, bu insan ayıq başına idi mi, yoxsa hansısa narkotik vasitədən istifadə mi eləmişdi, içkili idi mi, biz nə biləkdir, o necə idi və necə güvənə bilərik ki, biz uşağımız axşam İşdən qayıdanda ona bir şey olmayacaq. Nəsə, yəni, ondan başqa heç kim yəni, demədi ki, sən səhv eləmişsən. Amma gördü, mən bu dəqiqə burada oturub bu müsahibəni verirəm və bilmirəm, özümü zorundan saxlamışam ağlamamaq üçün. Çünki həqiqətən yaxşı mənada qürur hissi keçirirəm ki, mənə neçə qadınlar yazdılar ki, çox sağ ol ki, səsini çıxartdın. Mən o qadınlara demək istəyirəm ki, qeyrətinizi müdafiə eləməkdən qorxmayın. Şərəfinizi müdafiə eləməkdən qorxmayın. Bu sizin ən doğal haqqınızdır. Haqqınızı həmişə tələb eləyin, hüquqlarınızı öyrənin, təhsil alın, uşaqlarınıza təhsil verin, ən çox da qız uşaqlarına təhsil verin. Onları cahil böyütməyin, tez evləndirməyin, qoyun onlar işləsinlər. Təhsil alsınlar, təhsil ala-ala işləsinlər, görsünlər ətrafda necə insanlar var, insanları tanısınlar, bilsinlər kim kimdir, ondan sonra artıq ailə həyatı düşünə bilərlər. Yəni, qorxmasınlar, güclü olsunlar, bilsinlər ki, ən ilahi varlıq qadındır. Kişi sonra gəlir. Qadın Allahdan sonra ikinci varlıqdır ki, yaradır, yaradandır qadın. Həmişə bilsinlər ki, onlar dəyərlidirlər. Ən çox, ən ilgini, dəyəri görməyə layiq olanlar qadınlardır. Qadınlar zərifdirlər, zəif deyirlər, zərifdirlər. Bunları həmişə başa düşsünlər. Həmişə də haqlarını tələb eləsinlər. Çox sağ olun. Buyurun, sizi sağ olun. Çox sağ olun, təşəkkürlər.